Sayqa ilə verilişini Artek Plasterlarının, Bompani Məişət Avadanlıqlarının, Andromed Klinikasının, Düyməci Jurnalının və azmedia.az saytının sponsorluğu ilə izləyirsiniz. Çal çağırlı Novruz şənliyi. Saxtan belə elirlər. Neçə yaşında? Neçə yaşında ərə gedəcəksən? Keçir gedirik, gedir gedir. Gözəl ifalar. Səmimi etiraflar. Yo, belə qulağımı belə möhkəmdən birdən resk qapı açıldı, yıxıldım. Heç nə deyişmədim. İçəri yıxıldım. Birazdan sayqa ilə. Xalqımın günləri necə xoş, necə şən keçir. Ən şirin arzular ürəyimdən keçir. Çala-çala min zəfər hər nəfər yurdumuzda. Abad olar el, oba kənd, şəhər yurdumuzda. Yurdumda, yurdumda. Aça-aça günlərimiz, daşa-daşa seyirlərimiz. Yaşa-yaşa eylərimiz, günlərimiz var. Açalsa günlərimiz, daşa-daşa seyirlərimiz, yaşa-yaşa eylərimiz, günlərimiz var. Güzəldir ha dostlar, elimin toy bayramı, bu azab nəğməni qoy dinləsin hamı. Çala-çala min zəfər hər nəfər yurdumuzda. Abad olar el, oba kənd, şəhər yurdumuzda. Yurdumda, yurdumda. Aça-aça günlərimiz, daşa-daşa seyirlərimiz. Yaşa-yaşa eylərimiz, günlərimiz var. Aça-aça günlərimiz, daşa-daşa seyirlərimiz. Yaşa-yaşa eylərimiz, günlərimiz var. Çala-çala min zəfər hər nəfər yurdumuzda. Abad olar el, oba kənd, şəhər yurdumuzda. Yurdumda, yurdumda. Aça-aça günlərimiz, daşa-daşa seyirlərimiz. Yaşa-yaşa eylərimiz, günlərimiz var. Aça-aça günlərimiz, daşa-daşa seyirlərimiz. Yaşa-yaşa eylərimiz, günlərimiz var. Aça-aça günlərimiz, daşa-daşa seyirlərimiz, yaşa-yaşa eylərimiz, günlərimiz var. Təşəkkürlər, təşəkkürlər. Necəsiz uşaqlar? Yaxşı. Əlbis alışağı. Hə, uşaqlar, olar, olar. Mən əvvəlcə hər kəsi salamlayıram və bu gözəl bayramda, bayram gündə hər birinizin bayramınız mübarək olsun deyirəm. Və görün necə gözəl uşaqlarla, bizim gələcəyimiz olan körpələrlə sizinlə ilk addımı, yəni proqramımızın ilk nömrəsini təqdim elədim. Mən istəyirəm ki, bu gözəlləri, bu yaraşıqlı gözəlləri sizə təqdim eləyim. Nur rəqs qrupu, elə deyilmi? Və sizin müəlliməviz də Ədilə müəllimə. Bir Ədilə müəlliməni salamlayaq, üzümüzü çörək ora. Bir salamlayaq, deyək ki, təşəkkür edirik sizə. Təşəkkür edirik sizə. Və bayramımız mübarək. Bayramımız mübarək. Bəs, belə eləyək, gəlin yanıma. Deyirəm ki, indi ilk birinci müğənnini dəvət eləmək üçün siz mənim yanımda olun. Olar? Olar. Olar? Razılaşdıq? Bəli. Belə. Gəlin indi yanıma. Yarı ora, yarı bura. Belə. Gəl, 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 gəl. Görürsən, nə gözəl bizim səhnəmiz var, studiyamız var. Ona görə də çox ürəkdən. Hər birimiz bizim sevimli bir müğənnimizi dəvət eləyək. Hə? Üzümüzü kameraya çöyürürük və deyirik ki, ilk qonağımızı dəvət eləyirik Mənzurə xanım Musayeva. Yerdə göydə bilsin, mənim ürəyim sənsən, dərdini mənə gəl.
Teşekkürler. Teşekkürler. Salam əzizim. Necəsiz? Gəlin, yanıma gəlin. Bu bayram ərəfəsində özünüzü necə hiss edirsiniz? Mən super. Görürsünüz bu balaca belə gözəllər, yaraşıqlı oğlanları, gözəl qızları, rəqqasələr. Bəli. Bəli. Gözəl göyçək. Bayramınız mübarək olsun. Çox sağ olun. Əsas bunların bayramıdır. Bir də bizi ekran qarşısında izləyənlərin hamısının Novruz bayramı mübarək olsun. Neçə belə illərə çıxaq. İnşallah stolumuzun üstündən ruzu bərəkət əskik olmasın. Hər kəsə ruzu bərəkət arzulayıram. Bir də ki, can sağlığı. Bir dəqiqə, bir sualım var. Yalnız bir sual. Bu bayram günü bilsən ki, çoxlu adət ənənələrimiz var. Hansının birini eləmişsiniz? Hansı birini eləmişsiniz? Qapı pustudur, ondan sonra... İllər uzunu eləmişəm, yoxsa elə bu bayramda? Yox, bu bayramda. Bu bayramda. Hə. Artıq ötdü də 21-i hansını eləmişsiniz? 19-u, 20-si, ilaxır çərşəmbəsi günü. Hə, ilaxır çərşəmbədə. Hə. İnşallah mən həmişə bir dənə o üzüyü götürüb belə safdan belə elirlər. Neçə yaşında? Neçə yaşında ərə gedəcəksən. Bəh, bəh. Necə dedinsə uşaqlar da getdi. Amma keçir gedir, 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 hələ bir şey yoxdur. İnşallah hər kəsə xoşbəxtlik arzulayıram. Amin. Bu bir Novruz zarafatıdır. Həlbəttə. Yəni, hər kəsə xoşbəxtlik. Gəldiyin üçün təşəkkür edirəm. Sağ olun. Çox istəyirəm, bilirsən. Bir daha bayramımız mübarək. Sağ olun. Sağ olun. Bugün yetərincə qonaqlarımız çoxdur. Hər biri də, bax elə sayq elə proqramında hər birinizin təbrikinə gəlib. Həlbəttə ki, müğənninin təbriki onun mahnısı, rəqqaslarımızın təbriki isə onun rəqsləridir. Deyək, gülək, əylənək. Elə isə növbəti qonağımı dəvət eləmək istəyirəm. Bizim çoxlarımızın da sevimlisi olan mahnıları, dillər əzbəri olan Dəniz gəlir, buyursun. Oynaqlarda ağrı, şişkinlik, hərəkət məhdudiyyəti insanın həyat keyfiyyətini pozur. Bu problemləri aradan qaldırmaqdan ötürü artıq Artex ağrı kəsici plasterları sizin xidmətinizdədir. Artex plasterının unikal komponentləri 43 dərəcəyə də isinərək oynaqların qan dövranını yaxşılaşdırır, infraqırmızı şualara çevrilərək zədələnmiş toxunmaya keçib bərpasını sürətləndirir və fiziyoloji pozğunluqların aradan qaldırılmasını təmin edir. Artex, ağrısız hərəkət. Apteklərdən soruşun. Müxtəlif cür tort və şirniyyatların tək ünvanı bal şəkərdədir. Hər növ tortlar, şirniyyatlar, isti yeməklər, dönər və sendviçlərin sifarişinin çatdırılmasının təşkilini bal şəkərə əval edin. Ünvan Atatürk Prospekti 47, telefonlar 070-331-75-85, 012-561-25-72. Bombani bir İtalyan brendidir. Kubmetr çəkmə gücü. Qaz kəsildiyi zaman öz nəzarəti var ki, həmin dəqiqə bu öz nəzarətində saxlayır. Parçalanmayan poladdan olan bax, bu cür sobaları, kombinləri məhz bax, buradan əldə edə bilərsiniz. Burada evinizin dizaynına uyğun modern və klasik üslubda istənilən əşyanı əldə edə bilərsiniz. Andromed Klinikası yüksək ixtisaslı həkimlərin və müasir standartlara cavab verən laboratoriyaların tək ünvanıdır. İlk gündən pasientlərin rəğbətini qazanmış və güvən yerinə çevrilmiş ünvan Andromed Klinikası. Andromed Klinikasının peşəkar həkimləri daima sağlamlığınızın keşiyindədir. Andromed Klinikası Mərdəkan qəsəbəsi və Bakıxanovda mərkəzləri var. Bu klinikaya ay ərzində ən azı 20-yə yaxın xarici ölkələrdən xəstələr müraciət edir. Klinikanın baş həkimi 28 illik iş təcrübəsi olan, xarici konfranslarda iştirak edən ali dərəcəli
dərəcəli həkim, androloq, dermatovenerolog Cəfər Quliyev Mirzəli Andromed Tibb Mərkəzinin təsisçisidir. Ünvan Mərdəkan qəsəbəsi Yisenin küçəsi, telefon nömrəsi 050 747 57 57 055 680 24 92. Hər gün eyni xəbər saytlarına daxil olmaqdan bezmisiniz? Yazılan yanlış xəbərlər sizi məyus edir? O zaman sizi ən son xəbərlərin tək ünvanı olan Azmedia Az saytına dəvət edirik. Siyasətdən, şov biznesə, müharibədən, cinayətə, sağlamlıqdan, texnologiyaya, idmandan, valyutaya, məlumatlanmaq istədiyiniz hər bir mövzuda sizə kömək edə biləcək tək sayt. Oğlanlar və qızlar, xəbəriniz var? Düyməcik Uşaq Jurnalı görüşünüzə gəlir. Burada siz əlifbanı, saymağı, ingilis və rus dillərini öyrənəcəksiniz. 60 səhifəli jurnalın hər sayında ibrətli nağıl, şən tapşırıqlar, ölkələrə səyahət, planetlərlə tanışlıq, heyvanlar və bitkilər barədə məlumatlar, analara məsləhət, texnoloji yeniliklər də var. Düyməcik oxuyun. Jurnalın içində 16 səhifə rəngləmə, çoxlu hədiyyə kuponları da var. Çal çağırlı Novruz şənliyi. Saxtan belə elirlər. Neçə yaşında? Neçə yaşında ərə gedəcəksən? Keçir gedir, gedir gedir. Gözəl ifalar. Səmimi etiraflar. Yox, belə qulağımı belə möhkəmdən birdən resk qapı açıldı, yıxıldım, heç nə deyə eşitmədim. İçəri yıxıldım. Bir azdan sayqa ilə. Sevgi nəvəsdi, gözümü gözümə baxar.
Mən istəyirəm ki, bax belə buradan Azərbaycan tamaşaçılarının hər birinə salamı və eyni zamanda təbrikimi yetirəsən. Təbii ki, mən bizə baxan bütün Azərbaycan xalqımızı bax bu gözəl bahar münasibətilə ürəkdən təbrik edirəm. Artıq bahar gəlib, maşallah, evimizdə ruzi bərəkət yağır. Allah hər zaman bütün evləri ruzili bərəkətli eləsin. Bütün bizim Azərbaycan xalqımızı, ümumiyyətlə, elə Azərbaycanda yaşayanları da və başqa ölkələrdə yaşayanları da bütün Azərbaycan xalqımızı ürəkdən təbrik edirəm. Sayqa xanım, nə arzulaya bilərəm onlara? Təbii ki, xoş firavan həyat. Başqa heç bir şey, valla, can sağlığı. Ondan gözəl nə ola bilər? Can sağlığı olsun, o ruzi bərəkəti də Allah verir. Hər birinizi öpürəm bu gözəl veriliş vasitəsilə təbrik edirəm. Təşəkkürlər, təşəkkürlər. Hə, indi növbəti kimi dəvət eləyəcəm. Mənə elə gəlir ki, müğənnilərdən sonra gözəl bir rəqs tam olaraq yerinə düşəcək. Elə deyilmi? Elə isə yenidən Nur rəqs qrupunu dəvət eləmək istəyirəm. Buyurun.
rəqs qrupu. Və uşaqlar, əvvəla mən sizin bayramınızı təbrik edirəm. Və istəyirəm ki, yaxın gələk, ekrana baxaq hamımız və eyni birdən deyək bayramımız mübarək. Olar mı? 1, 2, 3. Bayramınız mübarək. Təşəkkür edirəm sizə. Çox sağ olun, amma hələ ki getməyək. Yaxşı, getməyək, çünki mən növbəti bir qonağımı dəvət eləmək istəyirəm. Aynur Süleymanlı. Təşəkkürlər. Səni də xoş gördük. Çox sağ olun, salamlayıram sizi. Və belə bir sualım var ki, bax, Novruz ərəfəsində vaxtın varmı şirniyyat filan bişirməyə, hazırlamağa? Mən ona vaxtım yoxdur. Yox.
Sən də deyinə mən gülümdəsən ki. Yenə mən yaxşıyam. Allah iradə xanımın canını sağ eləsin. Bal şəkər şirniyyat evinin. Bax, mənim üçün keçək gözəl düzəldiblər. Mənə hədiyyə gətiriblər. Mən də ki, hamısını burada bölüşürəm. Hərəkətdə olsun inşallah. Bəli. Təşəkkür edirəm İradə xanıma, minnətdarlığımı bildirirəm. Amma çünki mənim evdə hazırlamağa vaxtım yoxdur. Anam, bacım. Hə. Onlar eləyirlər, demək, sağ olsunlar. Sən hazırını nazir. Bəli. Biraz ilə çıxır. Hə. Bəs ümumiyyətlə, nə etməyi sevirsən bu bayram günlərində? Düzdür. Pişir-düşürü sevirəm. Sadəcə olaraq vaxt olmadığı üçün. Bəs o falzab belə şeylər eləyirlər. Hə? Niyə görə? Heç yalan deyərsən, mən inanmaram, inanmaram. Əgər desən ki, mən məsələn qapı pusqu şeyə getməmişəm, qapı qulaq asırlar qapıdan. Hə, ay sal, hə. Pusurlar. Ay sal, hə, getməmişəm. Getmirsən, elə deyil mi? Uşaq vaxtı olub. Hə? Bəli, uşaq vaxtı olub, amma artıq böyüyəndən sonra yox. Heç bir fal ilaxır çərşənbəsində də eləmədin. Xeyr. Amma mən uşaq vaxtı o qapını pusanda eşitdim ki, qonşumuz dedi ki, qapını aç. Qapını aç? Bəli. Sonra da qapını açdın, girdin içəri. Yəni, o mənada çıxır ki, yəni qapılar açılır da, yəni özümüzə qapılar açılır. Uğurlar olsun. Allah hamının qapısını açsın. Uğurlar olsun, təşəkkür edirəm və mən sizə bir daha bayramı təbrik edirəm. Təşəkkür edirəm, sizə təşəkkür edirəm. Xalqımızı təbrik edirəm. Süfrələri bol olsun, ruzulu, bərəkətli olsun. Böylərimizin əllərindən, kiçiklərimizin üzündən öpürəm. Bir daha bayramımız mübarək olsun. Bayramımız mübarək. Təşəkkür edirəm. Sağ olun, çox sağ olun. Çalçağırlı Novruz şənliyi. Saftan belə elirlər. Neçə yaşında? Neçə yaşında ərə gedəcəksən? Keçir gedirik, gedir gedir. Gözəl ifalar. Qutuzları alışır. Səmimi etiraflar. Yo, belə qulağımı belə möhkəmdən birdən resk qapı açıldı, yıxıldım. Heç nə deyişdirmədim. İçəri yıxıldım. Birazdan sayqa ilə. Müxtəlif cür tort və şirniyyatların tək ünvanı bal şəkərdədir. Hər növ tortlar, şirniyyatlar, isti yeməklər, dönər və sendviçlərin sifarişinin çatdırılmasının təşkilini bal şəkərə həval edin. Ünvan Nigar Rəfibəyli 20, telefonlar 012 505 6825, 055 921 7585. Oğlanlar və qızlar, xəbəriniz var, Düyməci Uşaq Jurnalı görüşünüzə gəlir. Burada siz əlifbanı, saymağı, ingilis və rus dillərini öyrənəcəksiniz. 60 səhifəli jurnalın hər sayında ibrətli nağıl, şən tapşırıqlar, ölkələrə səyahət, planetlərlə tanışlıq, heyvanlar və bitkilər barədə məlumatlar, analara məsləhət, texnoloji yeniliklər də var. Düyməci oxuyun, jurnalın içində 16 səhifə rəngləmə, çoxlu hədiyə kuponları da var. Xanımların ifası oldu və vaxtı zamanıdır ki, bir bəy dəvət eləyək. Və çox sevdiyim bir müğənnini dəvət eləmək istəyirəm. Vüsal Şahbazov. Bye.
Təşəkkürlər. Mən sən bayramını təbrik etmək istəyirəm. Əlbəttə ki, sənə, ailənə bol-bol ruzu bərəkət. Çox sağ ol, mənim gözəl illərin dostu Sayqa xanım. Mən də sənlə birgə Arbet Telekanalının rəhbərliyi adından, bütün kollektiv adına Azərbaycan xalqının bayramını təbrik edirəm. İnşallah gözəl günlər arzulurum. Amma mən bilirəm ki, bir saniyə, mən bilirəm ki, sən övladın haradasa 3-4 yaş olmalıdır məncə, elə deyil mi? Düyməci jurnalıdır. Burada, deməli, bu jurnalın hər səhifəsində rənglənmələr var, nağıllar var. İngilis dili və rus dilində öyrənmək üçün ilk öncə nələrdən başlamaq lazım onlar var. Hətta texnoloji yeniliklərə qədər. 2 yaşından 12 yaşına qədərdir. Qiyməti 4 azəyindir. Hər yerdə var. İndi ödəyəcəksən. İndi ödəyəcəksən. Hər yerdə var, hər yerdə var. Və əgər almaq mümkün deyilsə, gedə bilmirsənsə, axtarmaq, nömrələr var. Yo, nömrələr var. Bu nömrələrə zəng eləyirik və iş yerinə, ofisə, evə, hara istəyirsən, mütləq formada pulsuz çatdırırlar. Ancaq 4 azeyni ödəyirsən. Amma hələlik bayram olduğuna görə səndən pul almaq istəmirəm. Bunu amma övladına hədiyə vermək istəyirəm. Allah sənin balansı saxlasın inşallah. Səni yola salmaq istəyirəm. Təbrik edirəm. Allah barək eləsən inşallah. Neçə belə gözəl illər arzu edirəm Azərbaycan xalqına. Təşəkkürlər. Təşəkkürəm. Çox sağ olun. Beləliklə bir gözəl xanımı da dəvət eləmək istəyirəm.
Gözəl gün münasibətilə, Novruz bayramı gün münasibətilə sən bir qəfdən təbrik edirəm. Hər birinizə uzun ömür, can sağlığı, həyatda xoşbəxtlik arzulayıram. Qoy hər birimizin evimizdə, ocağımızda daima qazanımız qaynasın. Mən bir sizin hansı sual maraqlıdır? Son dəfə nə zaman tonqalın üstündən atlanıb demişsiniz ki, ağırlığım, uğurluğum tökülsün, qalsın bu odda, yansın? Keçən il tədbir vardı. Aha. Bəli, orada hamımız ağırlığımızı deyirik, uğurluq deyilməməlidir. Hə? Deyilməməlidir. Mən bilməm, mən heç bir zaman tonqaldan qorxduğuma görə mən tullamamışam. Yox, mən eşitmişəm ki, deyirlər ki, ağırlığım tökülsün, uğurum da gedir axıcı. Hə? Ağırlığım deyilməli. Onda yəqin tullanandan sonra deyirsən ki, uğurluğum məndən qalsın. Yox, biz elə deyirdik əvvəl, sonra biz canı keçən ilə, mənim onu bir-iki il eşitmişəm ki, ağırlığım deyilsin, amma uğurum da gedir. Bu. Doğrudan elədir. Şirniyyat zat nəyi pişirməyi sevirsiniz, hazırlamaq üçün? Pişirirdi, indi biz açığı mən deyim ki, son illərdə pişirmirik. Çünki biz bayramlarda, tədbirlərdə, şənliklərdə olur. Maqazinan alırsınız. Bəli. Nə olar, yaxşıdır ki, bu şirniyyat evləri var. Çox-çox gözəl də pişirirlər, doğrudan da. Çox gözəl pişirilir. Bizi dar anda həmişə xilas edirlər. Bəli, Allah tala. Təşəkkür edirəm. Xanımlarımızı, bəylərimizi canı sağ eləsin. Təşəkkür edirəm. Mən də sizin bayramınızı təbrik edirəm və deyirəm ki, hansı işləriniz var idisə, bundan da uğurlu işləriniz artıq yeni ildən olsun. Təşəkkür edirəm. Təşəkkürlər edirəm. İndi isə növbəti dəvət eləyəcəyim qonaq Tehrandan gəlibdir.
Çal çağırlı Novruz şənliyi. Saftan belə elirlər. Neçə yaşında? Neçə yaşında ərə gedəcəksən? Keçir gedir, gedir, gedir. Səmimi etiraflar. Yo, belə qulağımı belə möhkəmdən birdən resk qapı açıldı, yıxıldım. Heç nə deyə bilmədim. İçəri yıxıldım. Birazdan sayqa ilə. Oynaqlarda ağrı, şişkinlik, hərəkət məhdudiyyəti insanın həyat keyfiyyətini pozur. Bu problemləri aradan qaldırmaqdan ötürü artıq Artex ağrı kəsici plastırları sizin xidmətinizdədir. Artex plastırının unikal komponentləri 43 dərəcəyə də isinərək oynaqların qan dövranını yaxşılaşdırır, infraqırmızı şualara çevrilərək zədələnmiş toxunmaya keçib bərpasını sürətləndirir və fiziyoloji pozğunluqların aradan qaldırılmasını təmin edir. Artex, ağrısız hərəkət. Apteklərdən soruşun. Mən Hüseyin bəyə dəvət eləmək istəyirəm. Mən sizin də bayramınızı təbrik eləyirəm. Və mikrofonu zəhmət olmasa götürərdiniz. Hər ikinizin bayramını təbrik eləyirəm. Təşəkkür məkənəm. Mənəm in Noeydə Noruz Bastani rə xidmət mərdəm xub Azərbaycan təbrik məkəm. Mən də öz payıma bu Noruz bayramını təbrik eləyirəm. Bütün xalqın. امیدوارم که سالی پر از خیر و برکت و شادی و خوشحالی و ازدواج و همه چیزهای خوب باشه برای مردم خوب آذربایجان. هر چی یعنی بو یعنی یعنی بو نورو برای یخشه باشون آذربایجان خلقی چون. البته که ایران دا میتل بطور ایران دا یاشم بطور ایران خلقی نه و آذربایجانیان ما رو تبریک می‌گیرم من دل سیزین سیمانیز دا. خیلی متشکرم. امیدوارم که مردم آذربایجان و مردم ایران همیشه شاد و خوشحال کنار همدیگه زندگی کنند و امیدوارم که دوستیشون همیشه پایدار باشه. امیدوارم ایرانلار دا آذربایجانلار دا همیشه شاد و سوینده اولسونلار. Təşəkkür edirəm hər birinizə. Çox sağ olun və bir daha sizin bayramınız mübarək. Elə mən sizi burada da yola salım. Sağ olun. Bizdən çoxlu-çoxlu salamlar aparın vətənə. Təşəkkürlər və növbəti qonağımı amma dəvət eləmək istəyirəm. Beləliklə, növbəti bir təbrik üçün qonağımı dəvət eləmək istəyirəm. Maya Cəbrailova. Çeviri ve Altyazı M.K.
Teşekkürler, teşekkürler ve mən istəyərdim ki, bax elə təbriklərinizi buradan həm də sözlə çatdırasınız. Mən əvvəla sizlərə təşəkkür edirəm Sayqa xanım. Buyurun, Mayxan. Bizim Azərbaycan xalqının ən ümdə, ən müqəddəs, hamının gözlədiyi, özlədiyi bu gözəl Novruz bayramı münasibəti ilə bütün dünyanın hər yerində yaşayan Azərbaycanlıları, sizləri, və bütün xalqımızı ürəkdən təbrik edirəm. İnşallah hər günləri, hər saatları, səniyələri bayram əhvalında keçsin inşallah. Amin inşallah. Təşəkkür edirəm. Çox sağ olun gəldiyinizə görə və bu təbrikə görə. Çox sağ olun. Buyurun əzizim. İndi dəvət edəcəyim qonağım Türkiyədə səs yarışmasında oldu. Və bugün də bizim qonağımızdır. Çünki buradan da, belə deyək də, gəldi ki, sizin hər biriniz üçün öz mahnı töhfəsi ilə bayramınızı təbrik eləsin. Beləliklə, Fərhad Rəhimov! Dəydi saçlarıma bahar küləyi nazəndə sevgilim yadıma düştü her elin bahtine bir güzel düşer sen de yarım benim bahtime düştün nazenden sevgilim yadıma düştün ey taze güllerim yadıma düştün nazenden sevgilim yadıma düştün düştüm.
görürler, gör operatorlar hamısı necə əl çalır. Mən də təbrik edirəm bütün Azərbaycan xalqını, bizi izləyən tamaşaçıları, sizi, bütün ARB kanal işçilərini və bütün Azərbaycan xalqımızı. Kimlə duet oxumusan? Koray Avcı ilə yarışmaya qatıldım. Orada artıq, necə deyim, hər kəs öz ver... əslində Instagramda görmüşdüm. Orada qatıldıq, çox adam var idi, yəni yüzlərlə iştirakçı bəlkə olardı da. Ora qatıldıq, 5 nəfər seçildi, 5 nəfərdən biri mən idim. Sonra... Koray ilə duet oxumaq necə idi sizcə? Çox həyəcanlı idi, yox, çox gözəl hisslərlə qayıtdım. İlk səfərim idi, mən başqa ölkəyə gedirdim. Və belə gözəl hisslərlə qayıtdım, çox... Ardı gəlsin deyək. Bəli. Bu Novruzun ayaqları, qədəmləri sənin də yaradcılığında düşərli olsun. Çox sağ olun, bütün həmkarlarıma da uğurlar arzu edirəm. Təşəkkür edirəm. Təşəkkür edirəm. Oynaqlarda ağrı, şişkinlik, hərəkət məhdudiyyəti insanın həyat keyfiyyətini pozur. Bu problemləri aradan qaldırmaqdan ötürü artıq Artex ağrı kəsici plasterları sizin xidmətinizdədir. Artex plasterının unikal komponentləri 43 dərəcəyə də isinərək oynaqların qan dövranını yaxşılaşdırır, infraqırmızı şualara çevrilərək zədələnmiş toxunmaya keçib bərpasını sürətləndirir və fiziyoloji pozğunluqların aradan qaldırılmasını təmin edir. Artex, ağrısız hərəkət. Apteklərdən soruşun. Oğlanlar və qızlar, xəbəriniz var, Düyməci Uşaq Jurnalı görüşünüzə gəlir. Burada siz əlifbanı, saymağı, ingilis və rus dillərini öyrənəcəksiniz. 60 səhifəli jurnalın hər sayında ibrətli nağıl, şən tapşırıqlar, ölkələrə səyahət, planetlərlə tanışlıq, heyvanlar və bitkilər barədə məlumatlar, analara məsləhət, texnoloji yeniliklər də var. Düyməci oxuyun, jurnalın içində 16 səhifə rəngləmə, çoxlu hədiyə kuponları da var. Hər gün eyni xəbər saytlarına daxil olmaqdan bezmisiniz? Yazılan yanlış xəbərlər sizi məyus edir? O zaman sizi ən son xəbərlərin tək ünvanı olan Azmedia Az saytına dəvət edirik. Siyasətdən, şov biznesə, müharibədən, cinayətə, sağlamlıqdan, texnologiyaya, idmandan, valyutaya, məlumatlanmaq istədiyiniz hər bir mövzuda sizə kömək edə biləcək tək sayt. Andromed Klinikası yüksək ixtisaslı həkimlərin və müasir standartlara cavab verən laboratoriyaların tək ünvanıdır. İlk gündən pasientlərin rəğbətini qazanmış və güvən yerinə çevrilmiş ünvan Andromed Klinikası. Andromed Klinikasının peşəkar həkimləri daima sağlamlığınızın keşiyindədir. Andromed Klinikası Mərdəkan qəsəbəsi və Bakıxanovda mərkəzləri var. Bu klinikaya ay ərzində ən azı 20-yə yaxın xarici ölkələrdən xəstələr müraciət edir. Klinikanın baş həkimi 28 illik iş təcrübəsi olan, xarici konfranslarda iştirak edən ali dərəcəli həkim, androloq, dermatovenerolog Cəfər Quliyev Mirzəli Andromed Tibb Mərkəzinin təsisçisidir. Ünvan Mərdəkan qəsəbəsi Yisenin küçəsi, telefon nömrəsi 050-747-5757, 055-680-2492. Və elə bu yerdə mən əlbəttə ki, yenidən balacalarımızı dəvət eləmək istəyirəm. Nur Rəqs ansamblu.
Təşəkkürlər. Çox sağ olun. Bu gürcü rəqsidir. Hə, ay sağ ol, yaxın gələk. Bizim bilirsiniz də elə nə qədər Gürcüstanda yaşayan azərbaycanlılarımız var, həm yerlilərimiz var. Elə isə üzümüzü çöyürürük kameraya, hamımız baxırıq kameraya, kameraya baxırıq və bir kəlmə deyirik ki, bayramımız mübarək. Yaxşı, 1, 2, 3. Bayramımız mübarək! Təşəkkür edirəm, amma gedmirik. Çünki indi bir qonağım olacaq və bu qonağım da elə gözəl bir mahnı ifa eləyəcək ki, siz də onunla birlikdə rəqs eləyəcəksiniz. Və özü yeri gəlmişkən deyim ki, o da Borçalıdandır ya, Gürcüstandandır. Elə isə çox sevimli bir müğənnimizi dəvət eləmək istəyirəm. Telli Borçalı! Təşəkkürlər Telli Borçalı və əlbəttə ki, bu gözəl qızlarımız Nur Rəqs qrupu. Hə, de görüm, necəsən? Əla, yaxşı, aşıq adam nətər olar, saz kimi. Siz necəsiniz? Studiyanız çox gözəldir. Verilişin
harikadır, gözəldir sayqa deməyə ehtiyac yoxdur. Harada sayqa var, ora çox gözəllikdir, orada çox gözəllik var. Orada abu hava var, orada o qədər gözəllik var ki, adam heç bilmir, bax, burada bu gözəlliklərdən hansı rənglərə baxsınlar. Ona görə siz də rəngli geyinmişsiniz. Bəli, rəngli geyinmişəm. Deyirəm ki, bayramımız mübarək olsun. Bütün Azərbaycan xalqını təbrik edirəm. Sağ olun. Hər birinə can sağlığı arzulayım. Deyirəm, təbrik edirəm. Təşəkkür edirəm, əzizim. Sənə can sağlığı arzulayıram. Həmişə bax, belə gözəl qalasan, deyirəm ki, yaz da gəlir, yaz olanda bir yaylaqda olasan, narın-narın yağış yağa çəngələ. Kək otunu gül qarşığı yolasan, kef çəkməyə yar yoldaşın təngələ. Dolça qırmaz bulaqların buzunu, yedizdirər sənə əmlik quzunu. Kəm eyləmə bozartmanın duzunu, ha. Baxan varmı heç qaşığa çəngələ? Bir gözəlin sığal verib telinə, gül çiçəkdən kəmər bağla belinə. Yönün düşsə obasına elinə, sayqa, kündə kəsif, qonaq edər xəngələ. Bəh, xəngəl də ki, heç də. Xəngəl deyəndə mən ancaq telli borçalını yadıma salıram. Sayqa, bütün hamı deyir, telli harada xəngəl görürəm. Xəngəl adı gəlir, telli gözümün qabağına gəlir. Xəngəl gələn kimi. Eşitdiyimə görə ki, məsələn, mən o gürcü xəngəlini, belə deyək də, ikisi oca bilsən nahala düşürəm. Doğrudan. Yox oluram da mən, hə. Çox. Neçə? Dünən yemişəm, yox. Sayını deyə bilmərəm. Dedə, nə olar? Sayını deyə bilmərəm, amma demişəm çox vaxtı. Amma çox gözəldir, bir qəşək yer tapmışam. Heç olmasa bir səkkiz. Bəsdir sən Allah, səkkizdən ötürü yalandan nə yiyirsən o? Dinən 20-25. Bir dəqiqə, mikrofona 20-25. 25, nə bilim 30 filan. Ay Allah, mən, yəni, burdan artıq... Yəni, burada artıq bəlli oldu ki, köklü ilə, arıqlığı ilə deyil. Bəli, bəli. Adam var ki, deyir, valla, mən su da içirəm, kökəlirəm. Ondan deyir ki, sayqa, xəngəl yiyirsən, kökəlirəm. Xeyr, xəngəl yəndə əksinə adamı arıq. Elə isə mən istəyərdim, sən bir də əyləşəsən orada. Bir qonağımı dəvət eləmək istəyirəm də. Mən bilirəm ki, sənin üçün də maraqlı olacaq. Nəyə görə? Çünki, bax, giyinirsən, keçinirsən, bəzənirsən, gedirsən bir tədbirə. O tədbirdən çıxırsan, orada belə danışırsan, gülürsən, bütün su aparır da adamı da. Oradan çıxdın bayrağa, istidən çıxdın soyuğa, oradan gedirsən bir başqa tədbirə. Yenə elə, yəni belə-belə əməllə başlı istər oynaqların, istər nə bilim, bütün bədən həm soyuqluyur, həm də ki, əməllə başlı xəstələmə imkanı var, düzdür mü? Mən indi bunu... cavabını tapmışam. İndi mən dəvət eləmək istəyirəm Artex'in bir nümayəndəsini dəvət eləmək istəyirəm. Zəhmət olmasa Artex şirkətinin nümayəndəsi studiyamıza gəlsin Nailə Hacıyeva. Salam Nailə xanım. Salam Səqə xanım. Mən sizi yenidən görməyimə çox şadam. Çox sağ olun. Xoş gəlmişsiniz, bayramınız mübarək. Əyləşin, suallarım var sizə. Buyurun. Əvvəla bayramımız mübarək. Bu bayram günündə, yəni bu bayram ərəfəsində, həm də ki, mart ayında həddindən artıq çoxlu, belə deyək də, havanın dəyişkənliyi olur. Və bununla da xəstələmə ehtimalı həddindən artıq çoxdur. İstərdim ki, bax, bu Azərbaycanda yeni olan bu Artex isidici, ağrı kəsici plasterlar haqqında danışasınız. Çox sağ olun diqqətə görə. Sayqa xanım, mən də sizi bayram münasibəti ilə təbrik edirəm və fürsətdən istifadə edərək Artex barədə məlumatı çatdırmaq istəyərdim. Əksər insanlar yaş dövrlərindən asılı olaraq oynaqlarda, onurğa və əzələlərdə müəyyən problemlərlə rastlaşır. Yeni innovasyon texnologiya olan Artex Plaster bu problemlərin aradan qaldırmasında yardımcı vasitədir. Artex Plaster özündə 3 növ, infraqırmızı, elektromagnit və isidici funksiyalarını birləşdirərək yerli ağrı kəsici və müalicəvi təsir göstərir. Ümumiyyətlə, daha çox yaşlı insanlarda oynaq problemləri daha çox rast gəlinir. Orada toxum, yəni ki, oynaqlarda toxunmalardakı, birləşmə toxunmalarındakı elastikliyin zəifləməsi, duz və toksinlərin yığılması, belə insanlar üçün uzaq hərəkət yəni ki, məhdudiyyəti yaradır və pilləkən qalxanda əziyyət çəkirlər. Belə xəstələr Artex Plaster istifadə etməklə həmin o yəni toxunmalarda olan elastikliyi bərpa etmiş olur. Duz və toksinlərin orqanizmdən xaric olmasında Artex Plaster köməklik təsir göstərir.
Sonra oturaq həyat tərzi keçirən insanlar vardır ki, hansı ki sükan arxasında, kompüter arxasında belə insanlar da yəni daima olur ki, onurğada, yəni ki yuxarı aşağı təbəqələrində olan ağrılardan şikayət edirlər. Bu elə biz sənətdə olan, səhnədə olan insanlar. Bəli. Hündürdaban ayaqqabılar geyinirik. Bəli, neçə saatlarla səhnədə qalırsınız, elə deyilmi? Hündürdaban ayaqqabılardan sonra, bu geyindiyimizdən sonra ki, artıq bunu soyunandan sonra demək olar ki, bizdə ağrılar olur. Bəli. Bu ağrılara kömək olur mu? Əlbəttə ki, bəli. Ümumiyyətlə, ayaq üstə duranda da elə onurğa da, yəni ki, burada yəni ki, ağrı artıq yəni ki, özünü göstərir də, onurğalara da əziyyət çökür, yəni ağırlıq çökür. Və bu insanlar, məsələn, Artex plasteri istifadə etməklə həmin ağrıları götürmüş olacaq və gələcəkdə bu ağrıların hətta daha ciddi problemlərə çevrilməsinin qarşısını almış olacaqlar. Məsələn, batelli ürəm. Biz fizioterapiyaya gedirik, bir saat, saat yarım biz orada qalırıq. Hər gün vaxtımızdan gedir. Amma bildiyim qədəriylə Artex-i hansı ağrıyan hissə varsa oynaqda filan da, ora yapışdırdıqdan sonra 12 saat biz öz işimizlə məşğul olsaq da, 12 saat o öz işi ilə məşğul olur. Amma nə yaxşıdır, çox gözəli. Bundan qabaq, məsəl üçün, iynə dərman yazdırdılar, nə qədər vursa da, nə inəsə də, o elə bir ki, xeyir eləmirdi də. Yəni, bir az keçəndən sonra. Mən eşitmişəm bunları, qardaşımın ayağında da bir az ağrı var, mən onunla mütləq alacam. İnşallah ağrı. Alıb ona həqiqətən. Səndə bir ağrı filan yoxdur ki? Çox böyük məmuniyyətlə, bilirsən də, oynaqlardadır, məsələn, duz yığılmaları filan olur və yaxud da ki, dediyim kimi, soyuqlamada, əsasən, ən çox da onurğada və ayaqda, dizdə, bu bükənəcək hissələrdə. Bəli, ağrılarda, bəli, bütün ağrılarda artıq flaster çox gözəl, yəni ağrı kəsici təsir göstərir. Siz indi bunu verərsiniz, biz aşıq gördüyünüz ağrılar, apararıq. Nənəsini verərim, əlbəttə ki, yoxlayarsınız, inşallah. Nəticəsini də Sayqa xanımla bölüm. İnşallah. Bəli, çünki şəxsən mən özüm boyun ağrılarım vardı. İki dəfə onu mən istifadə eləyəndən sonra məndə boyun ağrısı demək olar ki, bir 80% getdi. Çünki mən onun üçünü istifadə eləməli idim. Mən ikisini istifadə eləmişəm. Yəni, neçə dəqiqə durmağın fərqi yoxdur? 12 saat bu ağrı nahiyyəsində plaster bərkidilir. 12 saat ərzində. Çox gözəl. İynəsiz, qansız filan. Hə, mikrofonu da. Bəli, iynəsiz. Amma çox doğrudan yaxşıdır ki, biz bəzən deyirik, çox adam deyirək ki, mənim özüm də, məsələn, iynədən çox qorxuram, həddindən çox qorxuram, heç vaxt vurdurmamışam, qorxuram. Amma bunlar belə yaxşıdır ki, bir tərəfdən ki, nədir ki, yapışdırdın, ged öz işinlə məşğul ol. Bəli, həm də plaster nəyə görə? Çünki onlar yapışdırılmasına görə o özü yapışsın ki, oradan sürüşüb düşməsin. Yalnız o sözə görə plaster adlanır. Amma özü isə tamamilə 12 saat ərzində bütün ağrıları götürür. Təşəkkür edirəm və mənə elə gəlir ki, bu Novruz ərəfəsində də ən gözəl bir şeydir ki, həm də tamaşaçılara da müraciət eləmək istəyirəm ki, bu bütün apteklərdə var. Apteklərin hamısında var. Sadəcə olaraq hansısa desə ki, aptekdə xeyr yoxdur. Elə isə həmin gün artıq gətirib çatdırılma imkanı var. Elə deyilmi? Bəli, bəli. Əksər apteklərdə vardır. Təşəkkür edirəm. Həm gəldiyinizə görə, belə geniş məlumat verdiyinizə görə və sizin də bir daha bayramınızı təbrik edirəm. Oynaqlarda ağrı, şişkinlik, hərəkət məhdudiyyəti insanın həyat keyfiyyətini pozur. Bu problemləri aradan qaldırmaqdan ötürü artıq Artex ağrı kəsici plasterları sizin xidmətinizdədir. Artex plasterının unikal komponentləri 43 dərəcəyə də isinərək oynaqların qan dövranını yaxşılaşdırır, infraqırmızı şualara çevrilərək zədələnmiş toxunmaya keçib bərpasını sürətləndirir və fiziyoloji pozğunluqların aradan qaldırılmasını təmin edir. Artex – ağrısız hərəkət. Apteklərdən soruşun. Beləliklə, artıq qeyd elədiyim kimi, mənim bayram ərəfəsində heç cürə vaxtım olmadığına görə, baxın, İradə xanıma təşəkkür eləmək istəyirəm, bal, şəkər, şirniyyat evinə belə gözəl şirniyyatlar gətirib həm bizim studiyamız üçün, həm bizim əməkdaşlar üçün, bizim şəxsən mənim üçün ki, bayramda bizim vaxtımız olmur. Həqiqətən də evdə necə hazırlanırsa, eynisi də elə mühəndir.
bax elə bunlar bu bal şəkər şirniyyat evində hazırlanır. Və ünvanı və telefon nömrəsini qeyd eləmək istəyirəm. Atatürk prospekti 47-də yerləşir. 012 561 25 72 070 331 75 85. Təşəkkürlər İradə xanım. Elə yeri gəlmişkən mən bugünkü geyimimə görə Nərgiz butikə təşəkkür eləmək istəyirəm. Həqiqətən çox gözəl rəngi var və məhz Nərgiz butikdə istədiyimiz doğrudan da istədiyimiz ölçülərdə, istədiyimiz rəngdə, istədiyimiz dəbdə olan həm geyimlər, həm də aksesuarlar var. Təşəkkürlər Nərgiz butik və təbii ki Eney Optik. Instagramda Eney Optik yazdığınız zaman siz orada nəinki optik, eyni zamanda gün eynəkləri, hətta linzalar, kontaklar, hər şey əldə edə bilərsiniz. Sadəcə olaraq bir dəfə artıq o səhifəyə baxmaq yetər ki, ürəyiniz istədiyiniz eynəyi və yaxud da ki, rəngli linzaları sifariş verəsiniz. Təşəkkürlər Eney Optik. Ay Telli, mənə maraqlıdır bilirsən nə? Novruz ərəfəsində sonuncu dəfə qapı pusmaya nə zaman getmişsən? Mən bu qapı pusmalar filan belə şeylərə sayğı bilirsən demişəm başqa yerlərdə. İnanmıram. Amma düzdür, bunu nənələrimiz deyir, bu bizim deyimlərimizdir filanımızdır. Heç vaxt eləməmişəm, xoşuma da gəlmir. Amma bir dəfə dedim ki, bu nə deyir, bütün hamı gedir, qulaq falına zada çıxır. Bu gödüm hələ bir getdim. Mən də bir qulaq falına çıxım. Getdim bir qapıya belə. Qulağımı belə möhkəmdən belə, ayda görürüm, heç nə danışmıyor. İki nəfərdilər evdə, heç nə danışmıyor. Bir qədər bir 15 dəqiqədir belə durum. Deyirəm, bəlkə bu qapı möhkəmə işidilib, danışırlar, eşitmirəm. Biraz da belə, lap belə da möhkəmdən başımı belə, yapışdım qapıya möhkəmdən. Elə belə durmuşdum möhkəmdən. Birdən resk qapı açıldı, yıxıldım, heç nə deyə işitmədim. İçəri yıxıldım. Biş-düşlə aran necədir? O, yuxanı yaymaq, ikinci bir adam məni qədər, məni kimi yuxa yaya bilirsə, gəlsin məndən yarışa çıxsın. Mən yuxanı o qədər gözəl yayıram. Çünki elə bir ki, bax, nə bilim, lap yuxa, bu yüzündən baxanda o izi görünür. Hətta elə bir ki, sirkulla çəkifsən. Yəni, adam var yayanda biraz bu tərəf əyri olur. Əyri olur mən yayanda. Amma mən o qədər gözəl, amma deyim ki, yox, belə gözəl qoğal pişirirəm, nə bilim, bunu eləyə bilmirəm, yalan deyə bilmərəm. Bizdə rayonda onu belə qovururdular yağda, qovururdular. Qırmızı olanda içinə şərbət eləyib tökürlər, buna hasuda deyirdilər, halva, hasuda. Bax, elə də xoşlayıram, onu qovurandan sonra içinə şirin şərbət atıram. Onu, məsələn, çaynanda içirəm, xoşuma gəlir, onları eləyirəm. Azərbaycanımızın bütün bölgələrini, bütün hər yerini, dünyanın hər bir yerində nə ki azərbaycanlılar var, hər birinin Novruz bayramınız mübarək olsun demək istəyirəm. Deyirəm ki, Gürcistanda da sizin verilişə baxırlar, çox istəyirlər səni. Buradan da təbrik edirik orada yaşayan azərbaycanlarımızı. Əlbəttə, mən hamını təbrik edirəm. Orada elə bir sənət adamı yoxdur ki, mənim verilişimdə olmasın. Gürcistandan çox oxuyanlar deyir ki, Sayqa xanım məni verilişinə çağırıb getmişəm, sağ olsun. Onu istəyir, Marinolda da deyirlər, Tbilisi-də də, bütün rayonlarda da Allah sizi var eləsin və Airbus superdir. Hörmətli tamaşaçılar, Sayqa xanım verilişini qətirir, qaçırtmayın, ha, qaçırsanız peşman olarsınız. Bura çox superdir, Airbus-a baxın. Elə isə gözəl bir ifa. Yeah.
Sayqa ilə verilişini Artek Plasterlarının, Bompani Məişət Avadanlıqlarının, Andromed Klinikasının, Düyməci Jurnalının və azmedia.az saytının sponsorluğu ilə izlədiyiz.